Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ağ Evin mətbuat katibi Jen Psaki Ukrayna üzərində uçuşa qadağa zonasının tətbiqi ehtimalını şərh edib. O, Vaşinqtonun imtinasını ABŞ-ın milli təhlükəsizlik maraqları ilə bağlı olduğunu deyib və bildirib ki, pilotsuz zona ABŞ-dan və NATO-dan Rusiya təyyarələrini potensial olaraq vurmağı tələb edəcək. ABŞ isə 3-cü dünya müharibəsində iştirak etməkdə maraqlı deyil. Xatırladaq ki, NATO-ya üzv ölkələr Ukrayna üzərində uçuşa qadağa zonası yaratmamaq barədə yekdil qərara gəliblər. Ukrayna prezidenti Vladimir Zelenski dünən ABŞ Konqresi qarşısında çıxış edərkən yenidən hava məkanının bağlanmasını xahiş etmişdi. Əgər bunu etməyəcəkləri təqdirdə, heç olmasa hava hücumundan müdafiə vasitələrini Ukraynaya göndərməyə çağırış etmişdi. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya ordusunun bugünə qədər verdiyi itkilərin sayını açıqlayıb. Məlumata görə fevralın 24-dən martın 17-sinə qədər Ukrayna hərbiçiləri Rusiyaya məxsus 44 tank, 1435 zirehli döyüş maşını, 201 artilleriya sistemi, 72 reaktiv yayılım atəşi sistemi, 43 hava hücumundan müdafiə vasitəsi, 86 təyyarə, 108 helikopter, 864 avtomobil texnikası, 3 gəmi qayıq, 11 PUA və 10 xüsusi texnika vurub. Bu arada Ukrayna Silahlı Qüvvələri Rusiyanın ümumqoşun ordu qruplaşmalarından birinin komanda məntəqəsini məhv edib. Bu barədə Ukrayna Prezidentinin ofisinin nümayəndəsi Aleksey Ristoviç məlumat verib. O deyib ki, bu əməliyyat zamanı böyük ehtimaldır ki, bir neçə general məhv edilib. O eyni zamanda bildirib ki, ötən sutka ərzində Ukraynanın hərbi hava qüvvələri özünü ənənəvi olaraq ən yaxşı tərəfdən göstərib və 10 hava hədəfi məhv edib. Bu arada ABŞ kəşfiyyatı da Ukraynada həlak olan Rusiyalı hərbiçilərin sayını açıqlayıb. New York Times-ın ABŞ kəşfiyyatına istinadən yaydığı xəbərə görə fevralın 24-dən bugünə qədər Ukraynada 7000-dən çox Rusiyalı hərbiçi həlak olub. Nəşr yazır ki, bu 20 il ərzində İraq və Əfqanistan müharibələrində həlak olan Amerikalı əsgərlərin sayından qat-qat çoxdur. Mənbənin verdiyi bir digər məlumata görə isə 14000-dən 21000-ədək Rusiya əsgəri yaralanıb. İmumilikdə isə Rusiya tərəfindən müharibədə 150000-dən çox hərbiçi iştirak edib. Rusiya Müdafiə Nazirliyi isə həlak olanlar barədə martın 2-sində verdiyi məlumatda demişdi ki, 498 hərbiçi həyatını itirib. Daha sonra isə bu sayı 1597 nəfərə çatdı. Ukrayna tərəfi isə bugünə qədər 13000-dən çox Rusiyalı hərbiçinin həlak olduğu barədə məlumat yayıb. Onlar arasında 4 general var. Erməni muzluları Ukraynaya qarşı döyüşmək istəyirlər. Onlar bununla bağlı artıq Prezident Vladimir Putinə müraciət məktubu da ünvanlayıb. Ermənistanın PAS qəzetinin verdiyi məlumata görə, Rusiya meyilli və irqçi baxışları ilə fərqlənən erməni qartalları terror qruplaşmasının başçısı Xaçik Asryan artıq müvafiq məktubu Moskvanın Ermənistandakı səfiri Sergey Kapirkinə təqdim edib. Xatırladaq ki, bir neçə gün bundan öncə təşkilatın rəsmi internet səhifəsində 44 günlük müharibədə Azərbaycanın hərbi iqtisadi və mənəvi dəstək olan Ukraynaya qarşı döyüşə hazır olduqlarına dair məlumat yayılmışdı. Baş prokurorluğun mətbuat xidməti martın 14-də qətlə yetirilən King Box üzrə dünya çempionu 1984-cü il təvəllüdlü Zaur Yusifov barədə məlumat yayıb. Prokurorluğun yaydığı məlumatda deyilir ki, faktla bağlı Baş prokurorluğun İstintaq İdarəsi tərəfindən Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İlkin istintaqla 2000-ci il təvəllüdlü Samir Şürəliyevin qətlə yetirilmiş xalası oğlu Emin 444 ləqəbli Emin Səfərovun öldürülməsində şübhələndiyi Zaur Yusifovu qisas
almaq məqsədi ilə odlu silahdan ateş açaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Samir Şirəliyev təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Moskva metrosunun əməkdaşları sərnişinlərdən qoruyucu maskalarını çıxarmağı tələb etməyə başlayıblar. Məlumatlara görə maska taxanlar şübhəli şəxs qismində saxlanılacaq və onlar cərimələnəcək. Xatırladaq ki, Moskva merinin imzaladığı yeni qərara əsasən Rusiya Federasiyasının paytaxtında martın 15-dən itibarən məcburi maska taxmaq rejimi ləğv edilib. Və sonda martın 18-dən gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 7-9, Bakıda gecə 2-4, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 75-85% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağıntılı olacaq. Bəzi yerlərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.